Mühərrikləri sönlü olsa da, avtomobillər naməlum səbəbdən təpəyə doğru hərəkət edir. Qeyri-adi hadisə Cəlilabad yardımlı avtomobil yolunun Pərdi kəndindən keçən hissəsində yaşanır. Buradan yolun təxminən 1 kilometrli hissəsində avtomobillərin mühərriki sönülü, sürətlər qutusunun isə neytral vəziyyətdə olduğu halda texnikalar qəfildən şərq istiqamətinə doğru hərəkət etməyə başlayır. Bu yolda üzü yuxarı maşın sönülü halda söndürürsən gedir. Xalas söyləsən gedir. Üzü aşağı isə, əks tərəfə isə Yəni, xodda halda çətinliklə gəlir. Belə vəziyyətdə avtomobillərin əyləcindən istifadə olunmazsa, sürət getdikcə hətta artaraq 60 km saata çatır. Maraqlıdır ki, eyni yerdə maşınlar əks istiqamətə, yəni qərbə doğru hərəkətdə çətinliklə üzləşirlər. Hər hansı bir texnika burada lazımı sürəti çox gec yığır. Demək, avtomobili buradan üzə aşağı saxlayırsan, öz-özünü hərəkət edir. Hətta əksinə isə gələndə isə avtomobil dayanır. Məsələn, o döngədən, körpüdən bəri gələndə avtomobil dayanır oradan üzə aşağı. İnişi olmasına baxmayaraq dayanır, hərəkət eləmir. Əks tərəfdən. Yerli sakinlərin sözlərinə görə mobil cihazlarda şəbəkə maksimum göstərsə də əksər vaxtlarda burada telefonla danışmaq da mümkünsüz olur. Burada hətta telefonla danışanda da telefon dalğası pozulur. Ehtimal olunur ki, yolun bu hissəsində maqnit sahəsi mövcuddur. Kənd sakinləri ərazinin bu xüsusiyyətinin çoxdan mövcud olduğunu bildikləri üçün sükan arxasında olarkən burada daha da ehtiyatlı olmağa çalışırlar. Gültəkin Əliyeva, Rəhman Məlikov, Dünya TV.